Lənkərandan olan yaralı əskərlər hospitalda ziyarət olunub. Məlumata görə, Ermənistanın törətdiyi genişmiqyaslı təxribatın qarşısı alınarkən yaralanan Lənkəran rayon sakinləri Həmidzadə Afiq Şamil oğlu və Sadiqov Pəna Sulduz oğlunu Lənkəran şəhər icra hakimiyyətinin başçısı Taleh Qaraşov Bakı şəhərində müalicə aldıqları hərbi hospitalda ziyarət edib. Taleh Karaşov yaralı əskərlərlə görüşərək onlarla söhbət edib, səhhətləri, reabilitasiya prosesi və qayğıları ilə maraqlanıb, tezliklə sağalaraq xidmət yerlərinə qayıtmalarını arzu edib. İctira başçısı hospitalda yaralı hərbçilərimizin müalicəsi üçün yüksək peşəkarlقla fəaliyyət göstərdiklərinə görə həkimlərə minnətdarlığını ifadə edib. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.